Salam əhmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsində əsas yola yaxın əla bir qiymətə, yəni bu qiymət heç bir əmlak kanalında qeyd olunmayıb. Yəni bu ev çox yola yaxın, əla, yəni gözəl bir həyət evidir. Hamının istədiyi, hamının axtardığı parametrlərə uyğun gözəl bir həyət evidir. Yəni videonu izləməyə davam edin. Baxın, yəni evimiz bu formadadır. Xarici görünüşü belədir. Yəni həyətinə iki maşın daxil ola bilər. Yəni burada ağac güləkmək üçün yer qoyulub. Yanına, arxasına keçmək mümkündür. Evin çöl görünüşü bu formadadır, hörmətli izləyicilərimiz. Qiyməti çox sərfəlidir. İndi isə videonun axırında yəni evin yola nə qədər yaxın olduğunu da sizə göstərəcəm. Əsas prospekt yoldan cəmi 100 metr əralıqdadır. Yəni ətraf da tam olaraq yaşayışlı ilə həcmli villalardır. Baxın, burada həyətan sahəsidir. Tikiliş normalarına tam uyğun və bütün standartlara uyğun inşa olunmuş bir həyət evidir. Baxın bu, onun xarici görünüşüdür. Yerdən 7 daş kürsüdə inşa olunub. Ev tam sənədlidir. Yəni həyətdə olan bəzi səliqəsiz işlər sizin gözünüzü qorxumasın. Qiyməti çox sərfəlidir. Yəni videonu axıra kimi izləyin və yəni, həqiqətən şok bir qiymətdir. Heç bir əmlak kanalında bu qiymət qeyd olunmayıb. Videonu izləyərkən də kanalımıza abunə olmağı və videomuzu bəyənməyi unutmayın. Hörmətli izləyicilərimiz, ilk olaraq daxil olub birinci mərtəbədə olan hamam otağına. Baxın, belə bir geniş hamam otağı var. İstiqpoldu. Dəhrizdəyik. Dəhrizdən sağ tərəfdə belə bir mətbəxi var. Yəni qiymət cəmi 84.000 manatdır. Masazır qəsəbəsində, yəni əsas prospekt yola çox yaxındır. Yaxınlığında 525 nömrəli marşrut xətti var, Qurtquş 93 yaşayış kompleksi var, məktəb var, bağça var. Yəni yaşan üçün bütün şəraitlərlə təchiz olunub. Və indi isə daxil oluruq evin qonaq otağına. Belə bir qonaq otağı var. Gördüyünüz kimi qonaq otağının işıqlı pəncərləri də var. Baxın, belə bir səliqəli, təmiz qonaq otağı var. Yəni istəyən şəxs evi alıb evin divar kağızlarını da dəyişə bilər, amma yetərincə yaxşı bir divar kağızlarıdır. Gördüyünüz kimi, hal-hazırda sizə daha yaxından təqdim edirəm. Və yerləşən digərlərdə ikinci mərtəbədə olan otaqlarla da sizə daha yaxından tanış edəcəm. Və burada dəhlizin baş hissəsində Belə bir otağımız da var. Gördünüz kimi belə bir otaq da var. İndi isə qalxırıq evin ikinci mərtəbəsinə. İkinci mərtəbədə 3 yataq otağı mövcuddur. Və evə 4 tərəfdən günəş işığı düşür. Bura ikinci mərtəbədə olan birinci bir yataq otağıdır. Hörmətlə izləyəcəyəmiz. Baxın. o zılaraq burda ikinci mərtəbədə olan ikinci böyük yataq otağını da təqdim edirəm. Qiymət olaraq, yəni ərazi baxımından əla bir qiymətdir. Yəni cəmi 84.000 manata 2 sot yağm torpaq sahəsində inşa olunmuş gözəl bir beş otağlı əla həyət evidir, hörmətli izləyicilərimiz. Yəni çox gözəl və ideal bir qiymətdir. Burda bizdə 2-ci mərtəbədə 3-cü yataq otağıdır. Görürsünüz ki, bu yataq otağı da kifayət qədər genişdir. Yəni evin bütün standartlara uyğun tikilməsi, yəni videodan da görünür, yəni gəlib realda da baxa bilərsiniz. Çox genişdir, hər tərəfi düz daşlandı. Və burda 2-ci mərtəbədə də xanım otağı var. Baxın. Nə sonunda biz evin balkonunu sizə göstəririk. Baxın, balkondan evin həyəti bu formada görsənir. Yəni çox genişdir həqiqətən. Baxın burdan Yeni Bakı binalarıdır. Qutluq 93-dür. Yaxınlığındadır. Yəni ətrafdakı tam olaraq tam yaşayışlı, əla, perspektivli bir ərazidir. Hörmətli izləyicilərimiz, daha çox vaxt itirmədən, əgər ev almaq istəyirsinizsə Yaxşı ev almaq istəyirsinizsə daha doğrusu, yəni bu evi əldən qaçıtmayın. Yola yaxındır. Yəni bütün parametrlərə uyğun bir həyət evidir. Cəmi 84.000 manata. Yəni gözəl, yola yaxın, əla bir həyət evidir. Videonu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.